Salam hörmətli izləyicilərimiz. Hamınızı xoş gördük. Hardayıq? Maşdağ qəsəbəsi. 186 marşrut xəttinin 50 metrliyi. Yola, marşrut xəttinə, infrastruktura ən yaxın bir ərazidə, Şuşəli Astronovka deyilən bir ərazi. 1,8 sot hardasa təqribi olaraq torpaq sahəsində 3 otaqlı, yerdən kürsülü, beləncə bir terası olan gözəl bir evlə gəlmişəm sizi tanış eləməyə. Hörmətli izləyicilərimiz, həqiqətən çevirməyin. Baxın, gözəl bir evdir. Ev axtaranlar özünə ideal ev axtaranlar üçün ideal variantdır. Beləncə gözəl bir geniş heyəti var, gördüyünüz kimi. Hardasa bir 3 maşın rahat şəkildə daxil ola bilir. Evimiz dörd tərəf qoşadaş üstündə inşa olunub, yerinə beton verilib. Evimizin qazı, suyu, işığı hamısı pastayanlı. Bax, maşallah olsun, su pastayanlı. Hörmətli izləyicilərimiz, evimizin terası, zəhmət olmasa bir dənə terası göstərin. Dəyərli izləyicilərimiz, evimiz koridor sistemi ilə inşa olunub. Kombi istilik sisteminin xəttləri hamısı çəkilmiş, hazır vəziyyətdə. Gəl. Beləncə evimizin giriş hissəsi, geniş səliqəli koridorla koridordur. Gəl. Girişdə sağ tərəfdə beləncə bir mətbəx, dovolyno genişdir. Şəbəkə pəncərələrlə inşa olunub. 2 dənə yataq otaqlarıdır. Zəhmət olmasa yataq otaqlarını göstərin. Belə bir evimizin sanuzeli və bir dənə də beləncə bir yataq otağı. Və evimizin əsas gözəl bir zal hissəsi. Dəyərli izləyicilərimiz, bir dənə zalı oradan bu yana göstər izləyicilərimizə. Ekran divarlarla inşa olunub, bahalı aboylardan, bahalı materiallardan istifadə olunub, hörmətli izləyicilərimiz. Həqiqətən bunu tikən adam dostumuzdur, gözəl insandır və gözəl də ev tikib inşallah. Dəyərli izləyicilərimiz, sadəcə olaraq təmir tamamlanma işləri gedir burada. Laminat vurulacaq, qapılar qoyulacaq. Tam təhvil, rahat. Ramo gəlin ev. Gəl rahat yaşa. Sənədləri, evimizin sənədləri, evimizin sənədləri bələdiyyədir. Etibarnamə əsasında alqı-satqı olunacaq inşallah. Qiymət isə 63 min manatdır. İdeal variantdır. 63 min heç belə bu dəqiqə qəsəbədə yəni yoxdur açılıb. Düzünü deyim sizə, səmimi deyim sizə. Çünki yola yaxın, marşruta yaxın, bütün infrastruktura da yaxın bir ərazidə. Hörmətli izləyicilərimiz, əgər bu evə sahib olmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Nömrələrimi qeyd edeyim. 055 925 26 00 və 055 752 66 00. İnşallah gəlin baxın, dəyər bu ev almağa. Tam səmimi deyirəm ki, dəyər. Gözəl bir evdir. Sağ olun.